bu soyuq motora boğulur. Qızandan sonra açılır. Bunda da o problemdir. Sveçaları zəifləyə bilər, partiklar riskli olmalıdır. Bunu tam hesab yox edir. Dərin bilmək. Bunu qotlayın. Görürsünüz, injektorun işığı aşıbqa verir. O demək ki, injektorda problem var. İndi o komputer salıb baxırıq, katalizatın da açıqa aşıbqa verir. Yoxsa parçunkanın hansısa gözü zəifdə aşıbqa verir. Dörd motordur. Parşunkadır. Kollektor çıxandan sonra radiyatır. Altta parşunkadır. Bu zastonkadır. Zastonka çıxan anda bu samir vırır yandırır. Bu anı komputer gəlməsi olaram çıxacaq. Yəni bir dənəsi bu zastonkanın çıxlı olmağı bu boyda bu. Bəli, burada problem yaradır. Bu samirdə. Bunların da bu samir 250 manat. Aha. Bəs belə zastonka təmizləsində şey başa gəlir. Zastonka, parşunka ikisi bir yerdə 40 manat. 40 manat hara, 250 manat hara. Əz sürücülər. Havalar soyuyor, düzdür mü Ayşe? Ve hamımız elimizi atırıp geçer. Ama yayda bazılarını radiyatora su koyup buraya, evet. Antifriz yerine. Başını istemiyor. Evet. O geçen radiyatın problemlerdi, o da akıda var bir daha var. Bak, ne marka başında? Bu Nissan Altima. Nissan Altima, bak. Bu maşın niyəsi, niyə niyə ki bu maşın bu halda gəlir? Bu maşın niyəsi, maşına baxdır. Bu maşın niyəsi, maşına açıqda şirəmini patlayır, radiyatör patlayır, onu düzəltdirən sonra gələm onu ses etməlidir. Yox, su ilə işlənəndə nə olur ki bu maşına? Su ilə işlənəndə, Allahın suyudur. Su bəsi pas yaradır, məqar yaradır, o da orada başqadır. Pas dəfər yaradır, gəl, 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 bunun peçin radiyatoru göndərmişik, yəsi düzəltdirsin, gətirsin. Hal-hazırda bu sökülüdür. Və bunun toklarında bir keçlər var, onları görməliyik. Biz gördüyünüz kimi. Yəni sizdə bu xidmətlər də var, eləmi? Bəli, bəli. Və üzü indi havalar soyur, artıq peçsiz maşını sürmək mümkündür. Bəli, bəli. Bax, insanlarda peçlərində çox sürücülərin problemi olur. Düzdür mü? Bəli. Əsas nədən qaynaqlanır yəni bu problemlər? Bu maşını çoxlu suyun işlədirlər. Bu nəsə patrubka cırılır. O antifriz tökməyində su tökürlər. Ucu o da bax belə səbəblə, bax bu suyun paslarla nasıl, bax yaradıb. Bax o peçə gələn şlanglardır. Bu maşın o qədər suyunu içdir ki, ona görə problem yaradır. Deməli, pullarını qıyıb antifriz tökmürlər. Bəli. O da axırı bax belə problemlər yaradır. Əvvəlcədən gəlib 20 manat verib antifriz sələsəydi, indi 200 manat düşməzdilər ziyanı. Və indi də belə deyim, bu peçə görə bu boyda maşın sökülür. Bəli, bəli. Şit çıxır. Peçin radiyatorunu verir, gətirəsini alır, özüm üçün yüzdürür, gətirir. Neçəyə başa gəldi bu boyda sökdürmək, sürücən işə başa? İşin sökmək indi maşından maşına fərq var. Bu maşınlarda arasında biz başqa iş təcrübə. Tək belə işin sökülmək 100 manatdır. Aha, yəni ucu artıq 100 manat, belə deyim. 15-20 manata görə artıq 100 manat xərci çıxdı. Bəli, bəli. 100 manatdan əvvəldə indi peçin radiyatoru alınmalıdır, o da 100 manat, 150 manatdır. Hələ burada da bu qədər detallar var. Bəli, onlar hamısı çıxıb axırda yığılacaq yerinə. Səliqəli özü qayda qaynıdır. Bəs antifriz olmadan sürməyin başqa nə ziyanları var üstə? O motora ziyanı var, radiator tutulur, pas yaradır da qalofkanı yeyir. Hələ bir pas yaradır, sabah antifriz tökəndə vurur ki, zaguşkalardan zaten basır çıxarmağa. Bu artıq sökülüb, eləmi? Bu farsunkanın reykasıdır, içində benzin var. Bu farsunkanın reykasıdır. Da bu baba zastonkası da budur. Bak bu yığılmasa vurur onu kamera yandırır. Dolayısıyla bu maşının komutası almak. Parsunkaların yığılması elektrik şey. Bizde hamısı var.